Bu seçkilərdə xalqın iradəsi müəyyənləşdirilməyəcək. Mən bilirəm ki, bugün burada tətim müşahidə missiyası nümayəndələri iştirak edirlər. Onlar da bilsin, ölkədə seçki qabağı demokratik şərait yoxdur. Ölkədə bərabər hüquqlu siyasi rəqabət şəraiti yoxdur. Seçki administrasiyaları, seçki komissiyaları tamamilə hakimiyyətin nəzarəti altındadır. Bu o komissiyalardır ki, bundan əvvəlki seçkiləri və referendumları saxtalaşdırıb. Bugün Azərbaycan müxalifətinin televiziyalardan istifadə etmək hüququ yoxdur. Bugün Azərbaycanda qəzet ümumiyyətlə bir mədəniyyət növü kimi sıradan çıxarılıb. ANS televiziyasında mən Siyavuş Novruzova deyəndə ki, Azərbaycanın nefti ucuzlaşacaq, neft qutaracaq, Azərbaycan böhrana daxil olacaq. O mənə cavab verirdi ki, əbəd olaraq Azərbaycanın neft gəlirləri gələcək. Amma baxaq, neft gəlirlərindən Azərbaycanın mənafələri üçün istifadə olundu mu? Azərbaycana bu dövrdə təxminən 150 milyard dollar civarında neft gəlirləri daxil olub. Ancaq bu gəlirlər Azərbaycanın gələcəyini təmin etmək üçün sərf olunmadı. Bu milyardlıq layihələrə sərf olundu ki, faktiki olaraq biz bu fürsəti, bu imkanı Azərbaycanın qüdrətli inkişafını yaratmaq üçün bu bazanı bu neft gəlirləri hesabına qura bilmədik. Ərazilərimizin işğaldan azad olunması istiqamətində bu müqavilələr hesabına hansısa irəliləyişlərə nail ola bilmədik. Azərbaycan xalqı qabiliyyətsiz xalq deyil. Azərbaycan xalqı zəhmətkeş xalqdır, qüdrətli xalqdır. Bugün milyondan artıq vətəndaşımız Rusiyada, Rusiyanın bazarlarında təqib olunaraq, döyülərək, mal dövlətləri əlindən alınaraq yenə pul qazanmağa nail olurlar. Yenə Azərbaycanda yaşayan ailələrini dolandırmaq imkanları var. Ancaq Azərbaycanda onlara öz ailələrini dolandırmaq, başqalarını dolandırmaq, Azərbaycanı varlandırmaq üçün imkan verilmir. Bugün Azərbaycanda olan vətəndaşların zəhməti hesabına onların öklərini qurmasına maneçilik törədir. Təkcə siyasətdə yox, iqtisadiyyatda da bərabər imkanlar şəraiti yoxdur. Mən Azərbaycanın iqtisadiyyatı ilə bağlı Hollandiya ilə müəyyən müqayisələr aparmaq istəyirəm. Hollandiya ilə ona görə müqayisələr aparıram ki, Hollandiyanın ərazisi Azərbaycandan təxminən 2 dəfə azdır. Cəmi 46 min kvadrat kilometr ərazisinə malikdir. Hollandiyanın əhalisi Azərbaycandan 2 dəfə çoxdur. 18 milyon əhalisi var. Hollandiyanın dövlət büdcəsi 140 milyarddır. Azərbaycanın dövlət büdcəsindən 14 dəfə çoxdur. Hollandiyada neft gəlirləri, qaz gəlirləri yoxdur. Enerji daşıyıcılarını xaricdən almaq məcburiyyətindədir. Hollandiya yalnız kənd təsərrüfatı məhsullarının ixracından 18 milyard vəsait qazanır ki, bu 2 Azərbaycan büdcəsi deməkdir. Hollandiyanın dövlət büdcəsi bütün bu dövrlərdə Azərbaycanın əldə etdiyi neft gəlirləri qədərdir. Bu ona görə o mümkün olub ki, orada bərabər fəaliyyət imkanları var, bərabər şərait yaradılır. Dövlət xalq üçün çalışır, hökumət xalq üçün çalışır.